Naxçıvan şəhərinin inzibati ərazisinə daxil olan Qaracuq kəndində şəhid Sahil Məmmədovun ailəsinin yaşadığı ev yanıb. Hadisə dünən gecə saatlarında baş verib. Hadisə zamanı şəhidin ailəsinin evi tam olaraq yanıb və yararsız hala düşüb. Atası Rasim Məmmədov deyir ki, yanğın baş verən zaman bütün ailə üzvləri evdə olub. Xoşbəxtlikdən heç kim xəsarət almayıb. Eyni zamanda şəhid Sahil Məmmədova aid əşyaların bəziləri də hadisə zamanı yanıb. Saat 10 radələri olardı. Yenə işıq 3 dəfə marqat elədi. Havada biraz İncil var, bir külək var dedim, ola bilər, yəni xəttən olar. Birləşdirilən məhdil damın strap ilə hissəsində birləşdirilibdir. Orada nav hissəsinin alt hissəsi lambinin olduğuna görə qısa qopama qısa bir müddətdə yəni alova çevirdi. Belə bir benzin töküb yandırmışdım, belə bir vəziyyət yarandı. Sağ olsunlar, yəni Fövqəladə Hallar Nazirliyinin işçiləri qısa bir müddətdə son dəqiqə çəkmədi. Allah şükür, Allahın böyüklüyü onda idi, xəsarət alan olmadı. Əşyalardan yanan da var, yanmayan da var. Vardı, qısa bir müddətdə onların hamısını biz təxliyə elədik, çıxartdıq. Yəni, şəhidin demək olar ki, heç bir əşyasına ziyan dəyib. Yanğın hadisə yerinə gələn Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələri tərəfindən dərhal söndürülüb. Aparılan ilkin araşdırmaya görə yanğın qısa qapanmadan baş verib.